Vətən səcdəgahdı, toxunulmazdı, müqəddəsdi. Onun torpağı, suyu, səması, dağı, daşı bizim üçün əziz doğmadı. Vətən məhəbbəti, vətən sevgisi ana südü ilə bizim canımıza, qanımıza hopub. Bu müqəddəs məkanda keçmişlə gələcəyimiz qovuşur. O əbədi və əzəlidir. ...1988-ci ildən başlayaraq vətənimizin bir parçası olan Dağlıq Qarabağ Muxtar Vilayətində Ermənistanın növbəti ərazi iddiası irəli sürüldü. Düşmənlərimiz məqsədlərinə çatmaqdan ötürü ilk öncə qədim Oğuz Türk yurdu olan Qərbi Azərbaycandan 10 minlərlə soydaşımızı öz tarixi etnik ərazilərindən deportasiya elədi. ...1991-ci ildə açıq hərbi əməliyyatlara atılan ermənilər 1992-ci il Yuxarı Qarabağda iri miqyaslı hərbi əməliyyatlara başladılar. Nəhayət, erməni hərbi birləşmələri öz havadarlarının köməyi ilə 1992-1993-cü illərdə Dağlıq Qarabağ ərazisi və digər 7 rayonumuzu işğal elədi. Təcavüz nəticəsində torpaqlarımızın 20% işğal olundu. 20 min nəfərdən artıq insan qətlə yetirildi. 50 min nəfərədək adam yaralandı və şikəst oldu. 1 milyonadək azərbaycanlı qaçqın və məcburi köçkünə çevrildi. 4581 nəfərdən çox əsir və itkin düşdü. Erməni işğalçılarının torpaqlarımızda törətdikləri bu vəhşiliklərə dözməyərək vətəni müdafiə qalxan oğullarımızdan biri də Rövşən Nəbiyev idi. Rövşən sahib oğlu Nəbiyev 1969-cu ilin yanvarında Masallı rayonunun Tədəkən kəndində müəllim ailəsində dünyaya göz açıb. Silahlı əsgər olan Rövşən Nəbiyev Qarabağda döyüşənə qədər az yol keçməyib. Təzəkənd kənd orta məktəbi, Masallı 137 saylı peşə məktəbi, keçmiş SSR-nin ordu sıralarında uzaq şərqdə hərbi xidmət, ordudan tərxis olunduqdan sonra Bakı Dənizçilik Məktəbi və Xəzər Dəniz Gəmiciliyi İdarəsinin matrosu kimi mavi sularda xarici ölkələrə səfərlər. Belə bir ömür yolu keçən Rövşən, həyatın bütün sınaqlarından üzü ağ çıxaraq öz igidliyi, fədakarlığı ilə seçilirdi. Rövşən Nəbiyev bu kətdə dünyaya göz açmışdı. İlk təhsilini də bu məktəbdə almışdı. Oxuduğu illərdə ən nümunəvi şagird kimi mən onun xatirimdə qalır. Demək olar ki, məktəblərində o bütün ona tapşırılan işləri layiqincə yerinə yetirir. Fəal bir şagird idi. Rövşənlə mən uşaqlığımız demək olar ki, bir yerdə keçib. Özümüzü anlayandan biz bir yerdə böyümüşük. Həm yaxın qohum olduğumuza görə, təkcə sinif yoldaşı olduğumuza görə yox. Həm də ki, evlərimiz bir-birinə çox yaxın olub, bir yerdə biz böyümüşük. Ona görə Rövşəni bəlkə də başqa sinif yoldaşlarımızdan, başqa qohumlardan mən daha çox yaxın tanıyırdım. Biz Rövşən rəhmətli ilə 8 il bir part arxasında əyləşmişik, bir sinifdə oxumuşuq. Rövşən uşaqlıq illərində də dərsinə həmişə yaxşı yanaşardı. Bizim məktəbdə bir neçə dərnəklərimiz vardı, divar guşəsi vardı. Həmin o guşəni biz hər gün, həftədə bir dəfə yığışıb 4-5 sinif yoldaşı idi. İçimizdə də ən fəal redaktə edən həmin o guşəni Rövşən Nəbiyev idi. Rövşəndə belə idi də, hə, yox.
olar olmaz. Orta mövqe yox idi. Yəni, məsələn, nəsə xahiş eləyəndə, nəsə bir işin düşəndə konkret cavab verirdi. Məsələn, baxaram da, görüm nə edirəm də yox idi. Çalışqan idi, ailəsinə mümkün qədər çalışırdı ki, kömək eləsin. O vaxtlar biraz çətin vəziyyətlər idi. Yəni, insanların yaşayış səviyyəsi indiki qədər belə rahatçılıq, əmin-amanlıq deyildi. Yəni, həyatda təsərrüfat işləri ilə məşğul olurduq, əkinçiliklə məşğul olurduq ki, nəsə bir təsərrüfatla məşğul olub evə, ailəyə kömək eləmək. Ona görə biz hamımız canla başla kömək edirdik. Rövşən də bu işlərin ən qabaqda gedənlərdən idi. Rövşənin vətənə bağlılığı, xalqa bağlılığı, Azərbaycana bağlılığı o ailədən gəlir. O ailədə verilən tərbiyədən gəlir. Çünki onun atası rəhmətlik Sahib müəllim çox vətənpərvər bizim riyaziyyat müəllimimiz idi. Dəfələrlə mən də torpaqların müdafiəsində iştirak etmişəm. Laçın rayonunun, Şuşa rayonunun müdafiəsində iştirak etmişəm. Daxili İşlər Nazirliyinin hospitalında müalicə olunan zaman rəhmətli Rövşən Xəzər Gəmiçiliyi İdarəsində işləyirdi. Orada da onun haqqında yaxşı fikirlər vardı və onlar hər dəfə mənim yanıma xəstəxanaya gələndə danışırdı ki, bəs biz gənclər də hazırlaşırıq, belə bir təklifimiz var, Xəzər Dəniz Gəmiçiliyi İdarəsinin rəhbəri ilə danışmışıq. Yeni bir könüllü batalyon yaradılır, biz də artıq təlimlərə başlamışıq. Bəs torpaqların müdafiəsində iştirak etmək istəyirik. Təsadüfü deyil ki, Rövşən həm 20 yanvar hadisələri zamanı, həm də 1992-ci ilin 14-15 may hadisələri zamanı Bakıda Ali Sovetin qarşısında müxtəlif təxribatların qarşısının alınmasında yaxından iştirak eləyib. Rusiyanın Xabarovsk şəhərində hərbi hava qüvvələrində xidmət etmişdi. Onun yaxşı səriştəsi olduğuna görə burada da özünə güvənirdi. Vətənə bağlı bir igid olduğu üçün, bir qardaş olduğu üçün o hamıdan xəbərsiz Qarabağa yola düşmüşdü. Sonra Rövşənin bizim böyük qardaşımız İlham polisdə işləyirdi, o da vaxtilə getmişdi, iştirak eləmişdi, hələ o vaxtı ümumiyyətlə hərbi hissələr yaranmamışdı, Müdafiə Nazirliyi yox idi. Bunları hamısı Rövşən bilirdi, öyrənmişdi və onun işlədiyi Xəzər Dəniz Gəmiçilik İdarəsində də yüksək əmək qalırdı. Onun hər cür təminatı var idi, onun demək olar ki, maddi cəhətdən heç nə ehtiyacı yox idi. Onun yalnız düşündürən vətən dərdi idi, vətən həsrəti idi, torpaq həsrəti idi, ərazi bütövlüyü idi. Onun ancaq bir amalı, bir qayəsi, bir məqsədi vardı ki, Qarabağı azad etsin, Qarabağın mənfur ermənilərdən təmizləsin. Ona görə də o həmişə deyirdi ki, mən ermənilərə qan udduracağam. O anasına bacı deyirdi. Bacı, salam, sizin narahat olduğunuzu mən bilirəm. Odla su arasında vaxt tapıb bu məktubu yazıram. Kağızla konverti tapmaq olmur. Bacı, onu yazmaq istəyirəm ki, biz dünənləri hərbi təlimdə iştirak etdik. Mən elə bilirəm ki, məndən xoşbəxti yoxdur. Çünki sabah, bürüsü gün mən ermənilərə qan udduracağam. Açığını yazım ki, mən Gəncənin o üzündən hərbi təlim düşərgəsindən 3000 əskərlə bir yerdəyik. Burada qar var, biz palatqalarda yaşayırıq. Amma hamımızda böyük ruh nişbinliyi var. Biz qələbə çalacağıq. Mən tərəfdən arxayın olun, heç vaxt narahat olmayın. Atama, rahibə və məni soruşanlara, o biri qardaşlarıma salam söyləyin. İmza oğlunuz Rövşən 2 dekabr 1992-ci il. Ağdam Bənövşəli kənd məktəbində yerləşdirdilər bizi. Harısa, səhv eləmirəmsə, 10 gün gərək ki, qaldıq orada. Ondan sonra bizi Fərux dağına döyüşə apardılar. Döyüşün birinci günündə çox güclü, qızğın döyüşlər getdi. İtkilər də çox oldu. Ermənilərdə də qırılanlar çox oldu olmağına. Bunların
hərbi hissələri çox güclü olduğu üçün bunlar ancaq yəni qabaqda gedirdilər. Qabaqda vuruşurdular. Bunlar demək həmin kətləri alandan sonra bizim milli orduya təhvil verib daha çətin yerlərə gedirdilər. Həmin yerləri almaqdan ötürü. Arxa istədə paraşütlə düşürdü. Paraşütlə düşə onların razvedka apardı. Bizim əskərlərə orada produkt apardılar, qidalar apardılar, çatdırdılar vaxtında ki, döyüşmək, orada əməliyyatlar, müəyyən hərbi əməliyyatlar keçirilirdi. Onların yerinə yetirilməsində çox fəal iştirak edirdi. Ölümündən bir neçə gün əvvəl Rövşən anasına göndərdiyi məktubla yazırdı. Ana, fəxr eləyə bilərsən. Həmişə ön xəttə oluram. Bugün bütün Azərbaycanın ümidi bizədir. Elə batalyonumuzun adı da Ümiddir. Biz ya ölməliyik, ya da torpaqlarımızı düşməndən azad eləməliyik. Bu döyüşün ikinci günündə. Birinci gündə deyirəm, çox itkilər oldu. Hələ komandirimiz də belə müraciət elədi ki, itkilər çoxdur. Nə var, nə tər eləyək? Cavab gəldi ki, qalmalısınız. Qalıb ikinci gün döyüş davam eləməlidir. Nəsə qaldıq, ikinci günü daha çox qızğın döyüşlər getdi, daha çox itkilər baş verdi. Haradasa bir 10 metriyimdə bir gördüm, Rövşən Nəbiyevin belə qış-qış səsi gəlirdi. Döyüşün qızğın vaxtında. Yaxınlaşdım. Görürəm, ayağım getdi. Ayağım getdi. Üç gün ocaqdan batırandırdım şalvarını. Baxıb görürəm, bu minəm yox qəlpəsi. Güllə yarası görürəm, minəm yox qəlpəsi. Ayaq nahiyyəsini təmiz belə aralayıbdır. Bu arxa hissədən. Məsələn, yüngül bitdən sarıyıb. Bir görürəm, görürəm ki, kürəyim getdi. Yenə kürəyin buşlatını çıxardıb, köynəncirir kürəyin. Görürəm, qəlpə kürək nahiyyəsindən də deşilir. Nəsə, yüngül sarıq eləyib, bu kürəyimi alıb, aşağı düşürtməyə başladım. Görürəm, mənim də gücüm çatma, çox yorulundu, sonra biraz qarra vardı, buz sürüşən vardı. Belə sürüyə-sürüyə, yəni, kürəyimə beləsinə. Bir görəm deyir ki, saxla gündən daha dayanamıram, nəfəs alınmıram. Harısa bir yarım saatdan çox çəkdi ki, apardım, çatdırdım bunu skoru maşınların yanına. Da mən təhvil verdim, qayıtdım, da gerisini bilmədim, nətər oldu. Rövşən ya öndə olmalıydı, ya da döyüşməməliydi. Həmin o dostu, yoldaşı, onunla bir cəhbədə döyüşən dostu mənə dedi ki, Rövşən çox ürəkli oğlan idi, ön cəhbədə gedirdi. Ermənilərə sonradan qüvvə gəldi. Bu qüvvə vasitəsilə də təzdən qaytardılar. Biz getdik yardımlıda, sonra Ağdaşda biz olduq uşaqlarla, ən uşaqlarla biz olduq. Onun o döyüş yoldaşlarını biz tapdıq, görüşdük və Rövşən haqqında doğrudan da elə o məktublarında göstərdiyi kimi əsl igidlik göstərmişdi. Çox qısa bir müddətdə döyüşmüşdü. Əli Rəhimovdan, istər Mübariz İbrahimovdan danışanda hamımız fəxrlə danışırıq. Mübariz İbrahimov deyə bilirəm ki, mənim əziz adamımdır, əziz övladımızdır. Bax, Rövşən də elə bir qeyrətli oğlan idi. Bizim kətdə, deyim ki, ikinci bir şəhid də var, Əliyev Roman Camaloğlu. Onu da Allah rəhmət eləsin. O da bizim torpağımız, vətənimiz uğrunda gedən döyüşlərdə şəhid olub. 20 dənə kəndin azad olunmasında iştirak edirəm. Orada hələ o dövrdə də bir dəfə, ondan qabaq da bir dəfə yaralanıbdır.
İntihası ondakı yarası güllə yarası olub, biraz yüngül yara olub. Sağalıb, sağalandan sonra evə də gəlməyib, heç bildirməyib də yenə başlayıb orada vuruşmağa. Burada yolum oldu tən, varmı bu yoldan ötən? Dünyada ən əziz şey, bir anadır, bir vətən. Nə qədər ki Azərbaycan xalqımız var, rövşənlərimiz yaşayacaq ömrümüzün axırına qədər qəlbimizdə. Mübarizlərimiz, rövşənlərimiz, Allah təala onları rəhmət eləsin. Onlar heç vaxt ölməyiblər, yaşayırlar bizim qəlbimizdə və həmişə də yaşayacaqlar. Rövşən timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Allah onların ruhunu şad eləsin. Vətən sağ olsun. Kəndimizin ilk şəhidi olduğuna görə məktəbimiz İndi Rövşən Nəbiyevin adını daşıyır. Fəxr edirəm ki, mənim oğlum vətən yolunda şəhid olub. Rövşən qısa bir ömür yaşadı. Lakin bu az ömrü ilə boya başa çatdığı kəndi şöhrətləndirdi. Ailəsinə, elinə, obasına baş ucalığı gətirdi. Dosta, yoldaşa, qohuma, el obaya qayğı keçliyi ilə və şəhidlik zirvəsinə yüksəlməsi ilə yadda qaldı. Məzarı doğulub boya başa çatdığı kənddə ant yerinə çevrilən Rövşən Nəbiyev ölümü ilə sübut elədi ki, vətən məhəbbəti onun canına, qanına və bütün varlığına hopub. Çətirlidir gül çiçəyi, ətirlidir.